İqtisadiyyat Nazirliyinin dəstəyi, Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə Azərbaycan-Bolqarıstan biznes forumu keçirilib. Biznes forumda İqtisadiyyat Naziri Mikayıl Cabbarov deyib ki, Azərbaycan ilə Bolqarıstan arasında əməkdaşlıq əlaqələrinin əsasını enerji sahəsi təşkil edir. O bildirib ki, bu il Bolqarıstana təbii qaz ixracının həcmi illik sərfiyyatın 50%-ni ötəcək. Nazir qeyd edib ki, iki ölkə arasında yaşıl enerji istehsalında da əməkdaşlıq əlaqələri mövcuddur və bu istiqamətdə danışıqlar davam edir. Bu ilin iyun ayında Sofiya ilə Bakı arasında birbaşa təyyarə reysləri açılacaq. Bu reysin açılması hər iki ölkənin turizm sənayesinin inkişafına təkan verməklə yanaşı, iş adamlarının da səfərlərinin artmasına səbəb olacaq. İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov isə deyib ki, bu ilin birinci rübündə Azərbaycan ilə Bolqarıstan arasında qarşılıqlı ticarət dövriyyəsi təxminən 4 dəfə artaraq 153 milyon dollara çatıb. Onun sözlərinə görə Azərbaycanın Bolqarıstanı ixracı da 4 dəfədən çox artaraq 146 milyon dollar təşkil edib. Forum qarşılıqlı müzakirələrlə davam edib. Qeyd edək ki, forumda müxtəlif sahələrdə fəaliyyət göstərən 120-yə yaxın iş adamı iştirak edib.